mədəniyyətini medeniyetini özünde eksettiren Azərbaycan Palitrası programında yeniden görüşürüz. Hoş gördüğü her birinizi. Bu defa musikli dünyamızı bezeyen, nefesle ifa olunan milli çalgı aletlerimizden biri Balaban hakkında danışacağız. Balaban'ın yaranma tarihi, etimologiyası ve hazırlanma prosesini yakından izlemek istiyorsanız, onda biraz yaxın əyləşin bize ve izlemeye devam edin. Alatin öz sesi, öz dünyası var. Müzikli dünyamızı beziren çok sayılı çalgı aletlerimizden biri de nefesle çalınan balaban aletidir. Böyle bir fikir var idi ki bu balaban aleti ele hem biraz lazımsızdır, değil, üçüncü dereceli, dördüncü dereceli de, hem de ki çoğu asan da alətdir. Balaban nefesle çalınan geldim, halk müzik aletlerimizden biri, hatta en değerlisidir. Onsuz xalq musiqimizi təsvir etməyi çətindir. İstər yazılı, istərsə də şifahi xalq ədəbiyyatımızda balabanın Azərbaycanə aid qədim musiqi aləti olduğunu sübut edən kifayət qədər dəlil var. Məsələn, Əzizim balabanı, asta çal balabanı, hamı gəldi qürbətdən, bəs mənim balam hanı. Balaban alətinin tarixinə nəzər salsaq, çox qədim dövrlərə gedib çıxır. Balaban aləti məndə dedim ki, bəlkə də elə İnsan həyatı yaşama gündə balaban aləti var. Biz çağı alətlərimiz haqqında fikir yürüdürkən ədəbi, tarixi, arxeoloji və etnoqrafik mənbələrə əsaslanırıq. Belə mənbələr məxəslər də bizim Azərbaycanımızda kifayət qədərdir. Hələ e, balabanın yaranma tarixi eramızdan əvvəlki illərə gedib çıxır. Cənubi Azərbaycanın Qaramsh şəhəri yaxınlığında Amerikalı arx arxeoloqların tapdıqları saxsı qab qabın üzərində bir sıra çalğı alətlərimizin təsviri, cizgiləri verilir. O cümlədən də burada boynuza bənzər nəfəs alətinin də təsviri verilir. Mütəxəssislərin rəyinə görə bu saxsı qabın yaşı 8000 ildən artıqdır. Deməli hələ 8000 il bundan əvvəl Azərbaycan ərazisində nəfəsli alətlərdən istifadə edilmişdir. Ümumiyyətlə biz bayaq qeyd etdik ki, ə, ədəbi mənbələrdə də ə, bizim çalğı alətlərimizin adlarına tez-tez rast gəlirik. Ən qədim ə, hələlik ən qədim ə, ə, ədəbi mənbə Balabanla bağlı Qətran Təbrizinin divanıdır. Yəni bildiyimiz kimi Qətran Təbrizi də 11-ci əsrdə yaşayıb yaratmışdır. Digər klassik şairimiz 14-cü əsrdə yaşamış Qazi Burhanəddinin qəzəllərində də balabanın adına rast gəlirik. Əliətin səs təmbirindəki həzinlik, qəriblik insan mənəviyyatına emosional təsir bağışlayır. Balaban sözünün etimologiyasına nəzər salsaq, iki Azərbaycan dilində olan sözdən yarandığını görərik. ...Bala ve Ban. bir çağı aletlerimize... ...tesadüfü adlar koyulmuyor. Balaban... ...sözü de yani iki Türk sözünden... ...yaranmıştır. Bala ve Ban. Bildiğimiz kimi Bala... ...kiçik, hazin, zərif mənalarındadır. Ban ise bizim... E, e, ...ses ün mənasındadır, Yani sözlerimizden sözlerimizdendir. Ses, seda menalarını verir. Kısaca... Balaban sözünün mənası kiçik səs. Bir qədər obrazlı desək, həzin səs kimi izah oluna bilər. İlk əvəllər balaban çox primitiv şəkildə hazırlanıb ifa olunurdu. Lakin 1931-ci ildə dahi bəxtəkar Zeytəcəbəyovun təşəbbüsü ilə xalq çağı alətləri orkestri yaradılır və bu çağı alətləri orkestrinin tərkibinə 4 müxtəlif səs növlərinə aid edilir. Bundan sonra balaban notla ifa olunmağa başlayır. Əvvəllər bu o qədər də asan olmur. Nəzərə alsaq ki, musiqi savadlı olmayan, lakin həvəskarcasına qalmışdan balaban düzəldib ifa edən insanlara birdən-birə balabanı notla ifa etməyi öyrətmək o qədər də asan olmayıb. Amma müəyyən bir vaxtdan sonra çəkilən əziyyətlər nəticəsində buna nail olurum. Əvvəllər balaban aləti çox primitiv şəkildə ifa olunmuşdur. Alətin deməli düzgün səs düzümü olmadan belə ifa olunub. Əvvəllər onu başlayıb kənd yerlərində. Bu alət özü elə qalmışdan, ağacdan düzəltinə görə kənd yerlərində başlanıb. Belə də çalmayandan sonra tədricən yavaş-yavaş gəlib bizim dövrə çatır ki, bu dövrdə artıq 20-ci illərdə, 20-ci əsrin 20-ci illərində bağban aləti təşkilənə təşkilləşməyə başladı. Balaban 1900 peşəkar alət kimi, yəni müşəmməl alət kimi 1931-ci ildə Üzər Hacbəyli tərəfindən yaradılmış Azərbaycan Xalq Çağı alətləri orkestrinə daxil edilmişdir. İlk e, dərslik də həmin illərdə, daha doğrusu 1937-ci ildə Abdulləliyev tərəfindən hazırlanmışdır. Çox təəssüf ki, bu də elə əlyazma olaraq Qal qalır. Hal-hazırda Hüseyn Cavidin ev muzeylində bu əlyazma qorunur. Onu da deyim ki, o bu əlyazmanın, yəni dərsliyin kitab ə, kitab halında nəşr olunması haqqında mübahisələr yaranmışdı. Yəni adı ilə bağlı. O dövrdə ə, belə fikirlər ə, yürüdülürdü ki, balaban yox, düdük, şkola dilə düduka kimi kitabı istəyirlər. Ç E, dərc etsinlər lakin dahi üzər Hacibəyli buna heç bir razılıq verməyib və o e, protokollarda qeyd olunur ki, e, Üzərbəy alətin adını olduğu kimi, balaban kimi saxlanmasını təkid edir. Balabanda olan səs, o səs, o, o tendl, bax o xüsusiyyət başqa alətdə yoxdur balaca da olsa, diapazonu balaca da olsa, bu alət özü də bu bizim elə adından da görsənir ki, bu balaban da əgər ermənnəndirsə, onda onların da bir erməni adı olardı be. Mən özüm oxumuşam bu üçlüçə oxuyanda o erməni də o, o duduk deyirlər var. Elə kitabında da elə yazılıb ki, şkolu dilə duduk. Duduk nətar elə elə düdük də bizim sözdür biz kədirinin bilmədiyimiz, uzaq özümüzdən uzaqlaşdırdığımız bir şeyi onlar tez götürürlər və özlər uzaqlarına öz çıxırlar. MÜZİK Nəfəsli çalınan alətlərin hər birinin öz gözəlliyi, məlahəti, tarixi və yeri var. Deyin yanğlı naləsi, balabanın yumşaq, ürəy yatımlı səsi, zurnanın zəngüyləsi. Bəs bu alətlərin bir-birindən fərqləri nədadır? Azərbaycan ərazisində istifadə olunan nəfəs alətləri 5 üsulla səsləndirilir. Yəni 1-ci üsul ə, ney musiqar çıpsıq kimi alətlərimizdədir ki, yəni dodaqlı alətlər adlanır. Bunların heç birində e, yəni güclüklükdən, e, səs ayadıcından istifadə olunmur. Deyək ki, bax mən indi yanımda yoxdur, ona görə elə balaban səsləndirəm. Balaban gördünüz, çıxartdım mən onun e, e, səs ayadıcısını və elə-belə də ifa eləmək olur. Gördüyünüz kimi hər bir borunu, yəni nə nə varis səsləndirmək olur. Ona görə bu bu cür səslənmə üsuluna dodaqlı alətlər, dodaqlı alətləri ifadə edir. Digər qrup, yəni qamışlı alətlər adlanır ki, o cümlədən də balaban da bu qrupa aid edilir. Yəni sümsüdü qara zurnadır. Yəni bu bu tipli alətlərin ə, alətlərə əlavə səsoyadıcı hazırlanır və təxılır ki, ondan sonra bu alətlər səsləndirilir. Buna görə bunlara qamışlı alətləri deyirik. Digər qrup müçlüklü alətlərdir. Müçlüklü alətlər, yəni borulu alətlərdir. Bunların ə, üzərində çalğı dəlikləri olmur. Ney aləti də balaban alətinə yaxın bir alətdir. Bəlkə deyərdim şeyləni aləti ilə başlanıb sonra balaban aləti gəlir. Tütək balabandan daha qədimə gedib çıxır. Məsələn, tütək alətində balabanda olduğu kimi ayrıca qarnış taxılmır. Tütək öz-özünə taxılmır. Bax gördüyünüz kimi bu tütək alətidir. Və indi bunda ə, həmin Dədə Qorqud dastanında göstərildiyi kimi şorladı onun burnunun qanının axmağını çalğı aləti ilə müqayisə eləyir. Yəni şorultulu çalmaqsə, yəni şırıltı, şırdadaraq çalmaq belədir. Gördüyünüz kimi bu üsulla, yəni balabanı və ya xurmanın səsləndirmək qeyri-mümkündür. Deməli, bunlar fərqli alətlərdir. Balaban digər nəfəsli alətlərdən sonra yaranmasına baxmayaraq, hazırlanma texnologiyasına görə ən çətini hesab olunur. Balabanın təkçə səs oyadıcısını hazırlamaq üçün xeyli əmək sərf olunur. İlk əvvəllər balabanın gövdəsi bir qayda olaraq qamışdan hazırlanırdı, amma sonralar təcrübə olaraq balabanı qoz, ərik, tut və sair ağaclardan düzəltməyə başlayırlar. Aparılan müşahidələr nəticəsində məlum olur ki, Ən keyfiyyətli balaban ərik ağacından hazırlanır. Balabanın səs oyadıcısı, yəni qamış müşlük yastı formada hazırlanır. Yəni bu qamış özü elə boru şəklində olur, boru şəklində. Sonra onu müəyyən bir e, e, proses keçdikdən sonra isladırlar, e, qaynadırlar e, e, və yastılatmış formaya salırlar. Görürsünüz, qamış artıq bu formada deyil, yastılanır. Buna görə də deyirlər yastı balaban, yastı balaban adını alır. Balaban quruluşu haqqında da məlumat verim ki, balaban deməli ərik ağacından hazırlanır. Başqa ağaclardan da hazırlanır, amma ən yaxşı ərik ağacından alınır. Azərbaycanda tanınmış balaban ustası var idi ki, məhz onun düzəltdiyi alətdir. Bir sıra məşhur balaban ifaçıları istifadə edib və üstünlük veriblər. Adnay ustanın balabanın sirlərini özü ilə apardığını düşünməyin. Sağlığında balatı düzəltməyin sirlərini bir çox tələbələrinə öyrədib. Balabanın düzəldilməsini sizə göstərmək üçün yollandıq usta Babaxan Əmirovun emalatxanasına. Ümumi biz kimi balaban ələti ərik ağacından düzəlir. Protesdə indi görəcəksiniz. ədiklədən dairəliyəndən sonra onu burdan çıxartırıq aparırıq başqa dəzgahda roba balaban formatına salırıq ikinci proses o balaban hazırlanmasını görə bu dəzgahda əmələ gəlir indi